Dünəndən etibarən ölkə ərazisinə yağan qar hələ də davam edir. Respublikanın ən çox qar yağan rayonu isə Qax rayonudur. Güclü yağan qar avtomobil yollarını da cənginə alıb. Səhər saat 5 radələrindən etibarən 16 saylı Qax rayon yol istismarı idarəsi işçiləri gücləndirilmiş iş rejimində çalışırlar. Xüsusən də dağlıq kənd yolları və ölkə əhəmiyyətli magistral yol qar və buzdan təmizlənir. Qax İlisu Sarıbaş, Qax Şəki, Qax Qorağan Zaqatala və Qax Qaşqaçay Armudlu yollarında avtomobillərin daha intensiv hərəkət etdiyini nəzərə alan yol işçiləri texnikalar vasitəsilə yolun hərəkət hissəsini qardan təmizləyirlər. İdarənin baş mühəndisi Rövşən Heydarovun sözlərinə görə, idarənin anbarında kifayət qədər duz və qum ehtiyatı tədarük edilib. Qeyd edək ki, 16 saylı Qax yol istismar idarəsinin balansında olan 242 km uzunluğunda avtomobil yollarında nəqliyyat vasitələrinin fasiləsiz hərəkəti tam təmin olunub. Kübra Bayramova, İlkin Akifoğlu, Səs TV, Qax.